Azərbaycanın bütün bölgələrində qəribə və gülməli səslənən toponimlər mövcuddur. O cümlədən Azərbaycanın şimal-qərb bölgəsinin Qax rayonu ərazisində artıq 100 illərdir ki, qəribə səslənən kəndi adları mövcuddur. Bu kəndlərdən biri də Qarabaldır kəndidir. Qarabaldır kəndi Yevlax-Zaqatala-Gürcüstan sərhəd avtomobil yolunun sol hissəsində yerləşir. Hazırda kənddə 400-dən yuxarı sakin yaşayır. Qarabaldır sakinləri yaşadıqları kəndi adını ürəklə səsləndirə bilmirlər. Çünki adı eşidən hər kəsin ağlına ilk olaraq insan əzası gəlir. Məcbur qalıb hər gələn qonağa, hər bu adı eşidənə mənasını izah etməli olurlar. Kənd ziyalısı Əhmədiyyə Əliyev deyir ki, kəndin adındakı baldır sözü ilk səsləndiyində insan əzasını xatırlatsa da, onun insanın bədən üzvü ilə heç bir əlaqəsi yoxdur. Bəziləri ilə sevilir ki, insan əzası ilə bağlı, bu tamamilə yad bir, tamamilə uyğun olmayan bir şeydir. Ancaq ikinci bir tərəfdən kəndimizin adının qara və bal sözü ilə bağlı olduğu belə bir iddia da var. Məsələn, bizim ulularımız, babalarımız deyirdilər ki, qara baldır sözü qara və bal sözünün birləşməsinə əmələ gəlir. Yəni, bizim kəndimizin o vaxtı ətrafında böyük meşələr olub və o meşələrdə meşə arısı olub və o arının topladığı balın rəngi qara olduğuna görə o kəndin adı da həmin o qara bal sözündən götürülür və sonradan assimilyasiya, disimilyasiya hadisəsi nəticəsində qara bal sözü qara baldır, qara baldır, qara baldır kimi formalaşıb. Qax rayonunda mövcud olan Qarabaldır kəndinin sakinlərinin 18-ci əsrin əvvəllərində Oğuz rayonunun Qarabaldır kəndindən köç etdiyi ehtimalı da var. Mən gözümü bu kənddə açmışam. Mən ata-babalarım da hamısı bu kənddə yaşayırdı. Mənim bir Bakıda 67-ci ildə oxuyanda mənim qrup yoldaşım var idi. O da həmçinin Oğuzun Qarabaldır kəndindən idi. Onun valideynlərlə mən görüşəndə, o vaxt onun 70 yaşı var idi, deyirdi ki, bəs belə-belə o kənddən bura gəlib, məskunlaşıb qalan kənddir. Yəni bu tarixi, bu kəndin tarixi keçmiş böyükdür, çox böyükdür ha. Sakinlər inanır ki, bu kəndin cəmatı Qarabağ ərazisindən köçüb gəlib. Qarabaldır sözünə biz yazılı mənbələrdə ilk dəfə 18-ci əsrin görkəmli Azərbaycan şairi Qasım bəy Zakirin Axındova yazdığı, nəzimlə yazdığı məktubda Qarabaldır elinin adına rast gəlirik. Orada Qarabaldır eli obası Qarabağda böyük bir elin olduğu göstərilir və bu Qarabaldır eli həm Qarabağda, həm də Oğuzun da Oğuzda da Qarabaldır kəndinin olduğu bilinir və bilirik ki, orada da belə bir kənd var. Həm Oğuzun, həm də bizim Qax rayonunun Qarabaldır kəndi Qarabağdan köçüb gələn, oradakı Qarabaldır elindən köçüb gələn əhali olub. Ancaq toponimçi alimlər bu kəndin adının mənasının tam başqa olduğunu bildirirlər. Məlumata görə Qarabaldır sözü böyük çıxıntı deməkdir. Sözün tərkibindəki qara böyük, baldırsa çıxıntı mənasında işlənir. Ümumiyyətlə, praktikada insan bədən üzvləri ilə bağlı yer adları çox olur. Məsələn, burundu, dabandı, başdı, belə bədən üzvlərinin transformasiyası bu reliefə aid, coğrafiyaya aid olanda baş verir. Burada da baldır çıxıntı mənasındadır. Qara baldır isə qara bilirsiniz, böyük mənasındadır. Rəng mənasında da olar. Mən onu yəni inkar eləmirəm. Ola bilər daşın bir çıxıntısıdır, rəngi qara olsun. Amma çox əksər hallarda elə böyük mənasında olur. Yəni, Qarabaldır kəndinin izahının böyük çıxıntılı dağ, nə bilim, təpə bu mənada izah eləmək olar. Təbii ki, adların mənalarının gülməli, qəribə səslənməsində nəsildən nəslə ötürüldükcə uğradığı deformasiyaların, bəzənsə onlara qarşı naşı əlin gəzdirilməsinin az rolu olmayıb. Amma bu adlar əski türklərin tarixinin araşdırılması üçün yaxşı örnəklər və ipucular verir. Vüqar Heydərov, Əhməd Fəruxoğlu, Aynur Kərimli, APA TV.